Yasemin yağının faydaları. Yarım stekan su ve 3 damcı yasemin yağı görünməyə qadirdir. Dərinizin sağlam, təmiz, təravətli olmağını istəyən hər bir xanım bu yağlardan istifadə edə bilər. Yasemin yağı digər yağlar kimi çox faydalıdır. Yasemin yağının faydalarını yazmaqla bitirmək olmaz. Saçlara, bədənin qulluğuna, revmatizm ağrılarına, bəlğəm gətirici vasitə kimi, yanıqlarda, yuxu gətirici vasitə kimi də istifadə olunur. Yasemin yağından həmçinin saç, bədən və üz maskalarının tərkibinə 5 damcı tökün. Maskanı yenidən qarışdırıb və lazım olan bölgəyə tətbiq etmək olar. Yasemin yağından 5 dəfə istifadə etməklə dəri quruluğundan qurtulmaq olar. Əsasən də qış aylarında yarım stəkan suyun içinə 3 damcı yasemin yağı töküb içmək insanı bəzi mikroblardan da qoruyur. Yasemin yağını həftədə 2 dəfə üz maskasının tərkibinə qatsaq, dərini ölü hüceyrələrdən də təmizləmiş olarıq. Dərini tam dincəldir, qidalandırır və elastik edir. Yasemin yağını həmçinin selülit olan bölgələrə də davamlı olaraq sürsək faydasını görərik. Ən çox da portağal yağı ilə qarışdırsanız daha effektini görəcəksiniz. 1-ci maska 1 çay qaşığı yasemin yağı 1 çay qaşığı portağal yağı 5 damcı limon suyu Bunları yaxşıca qarışdırıb, selülit olan yerlərə sürtün. Bu maska həmçinin dəri sallanmasının da qarşısını alır. Bəzən doğuşdan sonra qarında və yaxud da kökəlmə arıqlama vaxtı yaranan çatlarda da istifadə olunur. Məsamələri möhkəmləndirən tərkibə malikdir. Hətta yasemin yağından tonik kimi də istifadə edirlər. 2-ci maska 1 xörək qaşığı gerkules, 1 çay qaşığı yasemin yağı, 1 çay qaşığı gliserin. Bu məhsulları bir-birinə yaxşıca qatıb üzünüzə və boynunuza tətbiq edə bilərsiniz. Əgər maska həddindən artıq qatı alınarsa, o zaman 1 çay qaşığı içməli su əlavə edə bilərsiniz. Bu maska dərini uşaq dərisi kimi zərif və təravətli edəcək.